Daxili İşlər Nazirliyi Kiber Cinayətkarlıqla Mübarizə Baş İdarəsi tərəfindən həyata keçirilən əməliyyat texniki tədbirlər nəticəsində bank və bank olmayan kredit təşkilatlarının adından istifadə edərək phishing yolu ilə kiberdələduzluq edən daha bir hacker şəbəkəsi ifşa olunub. Keçirilən tədbirlərlə qeyd olunan cinayət əməllərini törətməkdə şübhəli bilinən 23 yaşlı Qurbanşir Qasımov, qardaşı 20 yaşlı Ülkan Qasımov və 25 yaşlı Uğur Nağıyev müəyyən olunaraq saxlanılıblar. Araşdırmalarla müəyyən edilib ki, şəbəkə üzvləri müxtəlif bank və kredit təşkilatlarının rəsmi internet səhifələrinə vizual baxımdan oxşar saxta phishing saytlar yaradıblar. Daha sonra isə onlar insanların diqqətini cəlb etmək üçün saxta saytların sosial şəbəkələrdə reklamını yerləşdirərək aşağı faizli kreditlər təklif ediblər. Vətəndaşlar kredit almaq məqsədi ilə saxta saytların həqiqi olduğuna inanaraq bank kartlarının məlumatlarını, o cümlədən kartın bitmə tarixini, CVV və OTP təhlükəsizlik kodlarını həmin saytlara daxil ediblər. Nəticədə məxfi kart məlumatları birbaşa şübhəli şəxslərin idarə etdiyi sistemə ötürülüb. Bundan istifadə edən kiberdələduzlar vətəndaşların bank hesablarına qanunsuz daxil olaraq pul vəsaitlərini ələ keçiriblər. Şəbəkə üzvləri izi itirmək məqsədi ilə əldə etdikləri vəsaitləri müxtəlif bank hesablarına və elektron pul kisələrinə köçürdükdən sonra nağdlaşdırıblar. Saxlanılan şəxslər ilkin ifadələrində bu üsulla 300-ə yaxın vətəndaşın kart məlumatlarını ələ keçirərək onların pul vəsaitlərini oğurladıqlarını bildiriblər. Faktla bağlı Baş İdarədə cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir. Bank və bank olmayan kredit təşkilatlarının adına saxta phishing saytları yaradırdım. Bu saytların daha çox insan qarşısına çıxması üçün ödənişli reklamlar etdirirdik. Bu sayta daxil olan istifadəçilər kredit əldə etmək istəyərkən bank məlumatlarını daxil edirdilər və bu bank məlumatlarının əsasında kartlarından pulları oğurlayırdıq. Bank olmayan kredit təşkilatlarına yönəltmişəm və onlar qeydiyyatdan keçdikdən sonra onların pul vəsaitlərini öz adıma olmayan bank kartlarına mənimsəmişəm və bununla bağlı 300 nəfərə yaxın insanları aldatmışam. Bir daha vətəndaşların diqqətinə çatdırırıq ki, kredit və ya bu kimi sorğularla bağlı yalnız Mərkəzi Bank tərəfindən lisenziya verilmiş maliyyə qurumlarına müraciət edilməlidir. Həmçinin şübhəli şəxslərə, səhifələrə və linklərə daxil olaraq kart məlumatları göndərilməməli, risk ehtimalı olan hallarla qarşılaşdıqda isə dərhal bu barədə polisə məlumat verilməlidir.